baktığın her bir şeyi, gördüğün her bir şeyi, elmi xasiyyətlərini bilərək təfəkkür eləmək. Bir də bunu nisbət yaşadığın həyata düşünsən, düşünsən ki, bir də sən hər şeyə bu cür baxmağı bacarırsan və yaxud çalışırsan, gör artıq baxışlar necə genişlənəcək. Hər şey sənə göründüyü kimi deyil, olduğu kimi görsənəcək. Göründüyü kimiyle olduğu kimi arasında fərqi ağlının qidası sayılan elm müəyyənləşdirir. Varsa elmin olduğu kimi görəcəksən, yoxsa elmin göründüyü kimi görəcəksən. Və bunu da unutma, hər şey göründüyü kimi deyil. Bəlkə də heç bir şey göründüyü kimi deyil. Nəzərə alsaq ki, uca Mövlamız Nəhcül Bəlağədə buyurur, hər bir zahirin bir batini vardır. Bəlkə də batin vardır deyə zahir vardır. Olmasaydı batini, olmazdı zahiri. Deməli, heç nə göründüyü kimi deyil. Göründüyü deyil, olduğu kimi bilmək üçün ağıl, elmi dərəcədə düşünməyi bacarmalıdır.